Herkese selam. Kanalıma ve yeni bir videoma, yeni bir vloguma hoş geldiniz hanımlar. Necəsiz? İnşallah ki her şey yaxşı olar, her şey qaydasında olar, yaxşı olarsınız. Mən də şükür, yaxşıyam. Bugün çox istənilən, hər kəsin çox istədiyi videonu artıq sizlərlə bölüşmək istəyirəm. Mətbəx turu, dolap düzənim, mətbəx əşyaları, yəni bunların hamısını bugün mətbəximdə olan hər bir şey sizlərlə bölüşəcəm. İlk öncə onu deyim ki, böyük ehtimalla mətbəx turundan sonra məndən demək ev turu istəyəcəksiniz qızlar. Onu da çəkəcəm, amma bu dəqiqə demirəm mətbəx turundan sonra həmən ev turunda çəkəcəm deyə bir şey yoxdur. İnşallah onu da araya sıxışdırıb sizlərlə bölüşərəm. Bugün mətbəximi gəzək sizlərlə birlikdə. Qəşəng dolu-dolu bir vlog çəkmək istəyirəm. Orada bizim çox vaxtı fikir vermişsinizsə, mən çəkiliş edən zaman aşağı tuturam telefonu, yəni maksimum bura qədər göstərirəm. Çünki bizim orada yuxarıda şəkillərimiz var. Biz də o salfetkayla onu bitər bağladım. Qəşəng görünməsi də məcbur neyim? Orada bizim şəkillərimiz var. Ona görə çox vaxtı oranı çəkə bilmirəm. İndi demək, giriş eləyək mətbəximizə. Bura mənim zalımdır. Buradan belə qalxır. Qapıdan giririk içəri. Bizim evimiz çıxılıdır, balacadır. Ancaq təbii ki, hər gün mən evimin olduğu üçün şükür edirəm. Çünki dünyada, Azərbaycanda, hansı ölkədə yaşayırsansa yaşa, fərqi yoxdur. Özünə məxsus bir evin varsa, demək olar ki, yəni yaxşıdır, yaxşı bir şeydir. Yaxşı bir şeydən əlavə, yəni bu həyatda təbii ki, ev bizə qalmayacaq, amma ki, bu həyatda lazım olan, yaşamaq üçün ev vacibdir. Rəbbim arzusunda olan hər bir kəsə şəxsi ev qismət eləsin, inşallah. Evsizlik çətindir, düzdür. Biz elə evsizlik yaşamamışıq, istər atamın evində, indi öz evimdə, yəni kirayədə qalmamışıq. Ancaq düşünürəm ki, onun kirayədə qalmayan insan belə, yəni düşüncəli insan belə kirayənin nə qədər çətin olduğunu anlayar. Ona görə də kimin hal-hazırda bu videoya baxırsam, kimin evi yoxdursa, qızlar, xanımlar, gözəl bacılarım, Allah sizə tez bir zamanda gözəl, özünüzə məxsus ev qismət eləsin. Nə cür istəyirsinizsə istəyin. Mənim evim çıxılıdır, balacadır, öz razmirimə uyğundur. Yenə də şükürlər olsun, evimdə mutluyam, xoşbəxtəm. Düşünürəm ki, fərqi yoxdur, yenə danışıram, ey danışıram. Bol-bol. Bugün bol danışıqlı video olacaq. Öncədən deyim ki, əgər kiməsə danışıq xoş gəlməsə, baxmasın. Nəysə ki, yəni öz evimdə çıxılı olsa da, balaca olsa da şükür Allaha hər bir şəraitimiz var. Hamamı, tualeti, yəni istisi, soyuğu. Sadəcə bilirsiniz, niyə mənə çıxılı gəlir? Mənim əşyalarım çoxdur. Mebellərim tam elə bir şəkildə qoyulub ki, ürəyim istədiyi vaxt dəyişiklik edə bilmirəm. Misal üçün, televizorun yerini dəyiş, divanın, stolun. Yəni, belə bir lüksumuz yoxdur, amma bugünümüzə şükür, mutluyuq, huzurluyuq. Yəni, düşünürəm ki, əsas evin içindəki insanlardır. Əsas ev deyil, çünki elə saraylar, elə villalar var ki, insanlar bir türlü oralarda xoşbəxt ola bilmirlər. Ona görə də əsas ev deyil, əsas evin içindəki insanlardır. Qızlar, polumuz isti poldur, demək, metlak vurdurduq. Onu deyim ki, əgər kimsə evinə, demək, pol baxımından kuxna, hamam, tualet bunlara metlak vursaz, vurduğunuz zaman, təbii ki, hamamla tualet metlak olur, amma mətbəxə metlak vurduğunuz zaman mütləq ki, isti pol da edin, onsuz da isti pola görə metlak vurulur, amma metlakla polun fərqi odur ki, düzdür, metlaka biraz su tökülən kimi, su damcısı, hansısa bir, misal üçün, nəsə düşən kimi tez izi qalır, yəni ləkə qalır, təmizləyirsən, amma gedir. O baxımdan avantajı çoxdur. Baxın, hər tərəfi demək bizdə metlakdır, altı da isti poldur. Bizdə elə bir evdən hamam, tualet, koridor, bir də mətbəxim isti poldur. Burada qəşəng kombimiz var.
Sonra burada jaluz var kızlar, ama ben jaluzumu çok istifadə etmirəm. Çünkü indi size göstermek için açmışam. Çünkü çok vaxtı pəncərələri açıram. Yuxarıdaki fortuçka bizde yayğış bütün günü açıq olur. Hava dəyişət soyuq olanda burada oturup yemek yiyəndə bağlayırıq. Ama yatma zamanı, nə bilim, digər otaqlara keçəndə açırıq mütləq. Çünkü havalanma olsun deyə. Belə jaluzum var kızlar. Çeken zaman yuxarıya kadar gedir. Daha sonra yaylı qışlı pəncərələri açıram. Sonra kombim gəlir. Daha sonra demək mətbəx mebelim parıltılıdır. Qızlar kaş kaş inşallah nə baxsa yoldaşımın belə deyəndə qılığına girə bilsəm. Bu rəngi dəyişmək istəyirəm. Dəyişib ağ rəng etmək istəyirəm. Deyəsəz niyə? Çünki inanın mənlə razılaşan xanımlar çox olacaq. Belə deyim, parıltılı mebellər çox gözəl görsənir. Görüntü baxımından parıltılı mebel demək mat mebelə nisbətən daha şanşanlı, daha belə göz oxşuyur. Ancaq bir mənfi cəhəti var ki, nə qədər silsəz də, neynəsəz də, yenə də o toz izi qalır. Yəni sildi, silə-silə o toz izi qalır. Ancaq ağlarda o qədər də bilinmir. Ona görə kaş ağ edərdim. Əgər kimsəm mətbəx mebeli yığdırmaq istəyəcəksən, rahatlıqla hər ikisinin altını da ağ və parlaq edə bilər. O zaman təmizlədiyinizdə bürünəcək, toz falan da olmayacaq. İnşallah nə baxsa qismət olsa buraları belə dəyişmək istəyirəm. Çox polkam yoxdur, bir dənə olardı, bir də budur. Dəyişsəm çox qəşəng olar, həm aydınlıq olar, belə də qəşəkdir. Sadəcə tozu götürür və təmizlədiyin bilinmir. Neyse, indi belə ümumi göstərim sizə. Polkalar çox görünə bilər, ama burada demək olar ki, əşyalarımın yarısıdır. Yarısını da hara yığmışam, orada moykamız biraz qırılıb, onu uşu dəyişmək lazımdır. Hələ ki istifadə edirəm, biraz daha əldən düşəndən sonra, biraz daha can versin, sonra dəyişərik. Ekonomist olmaq lazımdır. Neyse, demək, qızlar. Qablarımın yarısını divanın altına, yarısını yataq otağında kravatın altına, siyirmələrə, tumbuçqalara, yəni yarılarını da ora yığmışam. Burada çoxu əlimin altında olanlardır. Bəziləri var ki, onları da gündəlik istifadə edirəm. Ancaq yerləşmədiyi üçün arxa otaqlarda şkaflara qoymuşam. Nə bilim, yarısını jurnalin stolun üstünə, altına üstünə yığmışam. Yəni o baxımdan yerim azdır. Məndə əşya çoxdur. Əşya çoxdur, yer azdır. Nəysə, belə ümumi göstərim sizə. Baxın, televizorum LG'dir. Artıq 3 gün daha doğrusu. Yadından çıxdı. Soyuducum. Artıq 3-cü yayda bizim 3 ilimiz tamam olur. Artıq 3-cü ilə keçir ki istifadə edirəm və çox gözəldir qızlar. Çox da qəşəkdir, bozlanma falan olmur. Dərəcələri də var. İstədiyiniz dərəcədə ayarlaya bilərsiniz. Daha sonra belə mebelim gəlir. Mebelin üzərinə də qab-qacaq yığmışam, onu da deyim sizə. Çünki yer yoxdur. Daha sonra demək, qaz piltəm və aspiratorum Süsler markasına aiddir. Çox razıyam qazımdan. Daha sonra maşınım Samsung'dur. Demək, qızlar, aspiratorla demək, qaz və bir də maşının, mən 13 yaşım olardı, mamam mənə almışdı, təsəvvür edin. Evdə qaldı, sonra mən ailə qurdum, mənim bir yerdə gəldi evimə. Demək, o vaxtın Samsunglarıdır, çox keyfiyyətlidir həqiqətən də. Qaz piltəmə söz ola bilməz, görüntü bəlkə də kiməsə xoş gələ bilməz, bəli, indiki dəvlərdə deyil, indi daha çox elə mebelin üzərinə yığılıdır, amma mən sözün düzü mebelin üzərinə yığılı olan qazları sevmirəm. Çünki həm təmizlənməsi çətindir, həm ləkə götürür. Eşitdiyimə görə yanması falan yaxşıdır istiliyi, ancaq insanı çox yorur. Yəni təmizlənməsi, daha sonra ləkə götürməsi. Şəxsən belə deyim, şöhrət falan hər şeyi qoysam qırağa, son dönəmlərin dəbləri, yəni dəblə uyğunlaşmağı tamamilə qoyuram qırağa. Neçə illər keçsə də yenə də öz qazımı istəyərəm. Təmizlənməsi çox rahatdır.
Burada biraz ağartılar var kızlar. Bunları da inşallah biraz daha ağardıqdan sonra, bunları nə qədər yusam da getmir, artıq rəngi solub. Bunlar biraz keçəndən sonra yoldaşıma verərəm, aparıb rənglətdirər. Onu da sizlərlə bölüşərəm. Qazımdan çox razıyam. Əgər kimsə təzə qaz almaq istəsə kızlar, köhnə model qazları alın. Çünki təzələrin həqiqətən də saxlanılması çox çətindir. Yəni köhnə model qazları mən daha çox sevirəm. Daha sonra maşınımdan çox razıyam, çünki neçə il əvvəlin çıxan Samsunglarıdır. Çox keyfiyyətlidir. Əşyalarım artıq dediyim kimi bizdən 3 il olacaq yayda inşallah evliliyimiz və əşyalarımı artıq mən 3 ildir ki istifadə edirəm. Mən ümumiyyətlə səliqəli istifadə edirəm. Elə qıran, tökən bir insan deyiləm. Düzdür, indi hər şeyin keyfiyyətindən də çox şey asılıdır, amma səliqədən də çox şey asılıdır. Bilmirəm nə qədər dərindən çəkə bilirəm. Bunlar bu yaşılla sarı stollar mənim mətbəx stollarımdır. Bəzən mətbəxə qoyuram, bəzən zala qoyuram. Orada mənim gözəl çiçəyim var. Onu yoldaşım mənə almışdı. Daha sonra nəyi göstərim sizə? Hə, onu göstərim ki, xanımlar, mən belə çox bastırıq, mətbəxdə çox bastırıq sevmirəm. Ümumiyyət evdə çox belə bastırıq sevmirəm. Hər şey çoxlu, əşyalar, əşya çox olsun, amma evdə bol olsun ki, elə bu şkaflarda saxlayaq. Necə şkaflarda saxlayaq? Yəni mən nə bilim, sadə olanda, əşya az olanda mənə daha xoş gəlir. Çox bastırığı sevmirəm. Ona görə də orada qırmızı qapaqlı qablarım var idi, onları götürdüm. Baxın, belə sadə, gündəlik, rahat istifadə edirəm. Zatən mənə belə boş olmağı daha yaxşıdır. Çünki çəkiliş zamanı nə qədər boş olsa, əlimin altı rahat-rahat işlərimi görüb çəkilişimi edə bilərəm. Belə bir ümumi görüntü götürüm sizlər üçün. Daha sonra keçək dolablarımın içinə. Dolabların içinə keçdikdən sonra mən acmışam, yemək yemək istəyirəm. Yeməyimi yeyim. Daha sonra yemək yedikdən sonra keçək sizlə qəşək bir dənə pirojna bişirək. Daha sonra da keçək yemək hazırlayaq. İlk öncə yuxarıdan başlamaq istəyirəm. Baxın, ilk öncə yuxarıdan başlamaq istəyirəm. Burada mənim gündəlik istifadə etdiyim qızlar, demək, ədviyyatlarım var. Duzum, istiotum, bunları toplu halda qoymuşam. Bir də bunların balacaları var, onlara da yığıram. O zaman mənə daha rahat olur. Orada un, şəkər, çay, onsa çəkilişlərində görmüşsünüz. Bunlar da mənim gündəlik əlimin altında olan, tez-tez istifadə etdiyim qablarımdır. İndi oradan belə əyri-üyrü görünürəm. Belə etmək istəyirəm ki, işıq daha qəşək görünsün sizlər üçün. Belə. Daha sonra burada mənim produktlarım var. Demək, hansı ki bəzi produktlar var ki, çox olduğu zaman onlar da daha çox un və şəkərdir məndə. Çünki un və şəkərdən çox istifadə etdiyim üçün daha çox onları mən böyük qablarda saxlayıram və biz gündəlik alırıq. Alış-verişimizi. Ona görə də mən elə biz aylıq gedib neçə paçka almadığımız üçün gündəlik bizə daha çox sərf eləyir. Ona görə də belədir. Yəni belə gündəlik istifadə etdiyim produktlar mənim elə çoxlu saxlama qabım yoxdur. Ona görə də bunları belə bankalara yığmışam. Baxın. Arxada balaca tarelkalar var. Belə. Daha sonra burada qızlar gündəlik istifadə etdiyim qablarım istər çəkiliş zamanı, istərsə də çəkilişdən əlavə gündəlik istifadə etdiyim qablarım var. Baxın o qablar, hansı ki hamısını çəkilişdə görmüsünüz.
Yəqin ki, hamısı görürsün, necə üst-üstə yığmışam. Bəzən inanın, çəkiliş o qədər yorğun olur, o qədər iş gücü olur, aləm qarışır bir-birinə. Onları buradan daşıyıram arxa otaqda, demək, jurnalimin üstünə qoyuram, altına qoyuram o dərəcə. Yəni, qarma qarışıqlıq olanda çəkiliş zamanı. Burada da belə tarelkalarım, boş qablarım var. Burada su bakalları. Bu stakan dəsti, çaşqa dəsti. Belə. Uzaqdan çəkim. Daha sonra... Hələ yuxarladım. Daha sonra biz de bir gözlüyün. Daha sonra belə rəngli qablarım var. Hansı ki, bunları da mən gündəlik istifadə edirəm. Çəkilişlərimdən zaten görürsüz. İstər çəkilişdə, istər çəkilişsiz. Yəni, bilirsiniz necə qızlar? Onsuz da istər çəkilişdə, istər çəkilişsiz. Məndə köhnə qab yoxdur. Hər halda hər birini istifadə edirəm. Evimə qonaq gələndə, nə bilim, özəl günlərdə. Sadəcə bəzi qablarım var ki, onları hər gün, bilirsiniz necə elə dövr eləyir onlar. İnanın, götürürəm, işlədirəm, girir moykanın içərisinə, yuyulur. Yenidən yerinə qoyulur. Eyni-eyni dövr eləyə gedirik. Burada belə gündəlik istifadə etdiyim bu qablarımı zaten hamısını görmüşsünüz çəkilişlərimdə. Belə. İndi mən gətirib ayağımın altına tabletka qoyacağım. Yuxarılara çəkəcəm sizlər üçün. Aşağıları çəkim. Sonra keçək yuxarıdakı polkaları çəkək. Daha sonra burada gündəlik yenə. Gündəlik təkrar-təkrar çıxmır. Yəni, istifadə etdiyim, sadəcə yerləşdirə bilmədiyim, bir də, nə bilim, toyda, bayramda istifadə etdiyim qablarım mətbəximdə deyil. Burada gündəlik, bax, bunları gündəlik olaraq istifadə edirəm. Əlimin altında rahat. Burada taxtalarım var. Daha sonra, demək, qazan dəstim var. Bunu balacan təzə almışam, bilirsiniz. Qazan dəstim, qızlar, Messi-dir adı. Biz bunu Razindən hər şey ev üçün adlı maqazindən almışdıq. Ucuz maqazin deyil, amma baha olmağına baxmayaraq çox möhtəşəm qablar var orada. Oradan çox cihizlərimin müəyyən hissələrini oradan almışdıq. Hələ də istifadə edirəm və çox yaxşıdır. Çox super qazandı. Gördüyünüz kimi də içərisində də 5 dənədir. İstər aş, istər nə bilim baş, tavası, hər bir şey, yumurtası, qayğanağı, hər bir şey içərisində var. Burada da mənim yenə saxlama qablarım var. İç-içə yığmışam onları. Daha sonra burada kasalar var. Bunu bir də düzəldim. Bu qabları Almarketdən almışdım. Çox sərfəlidir. Arxada borcamlarım var. Borcam Paşa Bahçenin borcamı. Demək, orada mikserin güzgüsündən düşdüyüm üçün çox ətraflı çəkmirəm. Mikseridir, bir də ət maşınının hissəsidir. Onu aşağı qoymuşam, çünki əlimin altında tez-tez istifadə etdiyim üçün güzgüllərdən qorxuram. Daha sonra burada da biləm, bunları çox istifadə etmirəm. İstifadə edirəm, sadəcə aşağı qoymuşam, çünki tez-tez istifadə etmədiyim üçün aşağıda qalsa daha yaxşıdır. İndi, demək, qaldı yuxarı. Yuxarını da çəkmək üçün hər yer güzgülü deyil. Özüm görünmək istəmirəm, ona görə telefonu rahat-rahat tuta bilmirəm. İndi, qızlar, mən tabletka qoyum ayağımın altına, yuxarıları açım, orada baxın. Demək, burada mənim kettle-ım var. İşıq sönən, daha doğrusu qaz gəlməyəndə.
istifadə edirəm. Daha sonra Coffee Molcan var. Onun böyük hissəsi də var qızlar. Arxada burada şkafımdadır. Hansı ki daha böyük hissəsi içərisində su falan kokteyl hazırlamaq üçün. Demək arxada qazanlarım var. Bir dəqiqə mən qalxım yuxarı. Qalxacam da yuxarı belə çox görünəcəm. Nə isə belə çəkim. Belə çəkim də. Arxada qazanlarım var, böyük iri qazanlarım. İndi sizə bir şey göstərəcəm, gözləyin. Aha. Böyük iri qazanlarımı da arxaya yığmışam. İnşallah mən görünmərəm. Belə. Daha sonra burada da mənim elə bil ki, demək, orada var. Blenderim var, daha sonra tort, daha doğrusu soba üçün bişirməlik qablarım var. Çaşqa dəstimin korobkası var, içərisində də yarısı oradadır çaşqaların. Daha sonra qoz fındıq əzən, da üyüdən çəkən. Bir də orada o gördüyünüz aparat var. Ondan qəşə soğan doğramaq olur. Bir də staliçini falan kubik şəklində doğramaq üçün. Burada aspiratorumun yuxarısıdır, şkafıdır. Orada çaşqalar var. Belə. Baxın, orada çaşqalarımı yığmışam. Sonra... Burada da... Burada mikserimlə ət maşınımı qoymuşam. Qızlar, mən korobkada saxlayıram. Burada da demək ət maşını ilə demək mikserimi saxlamışam, qoymuşam. Demək qızlar, mən belə çox elektron əşyalarımı yer, təbii ki, yerim varsa korobkada saxlayıram. Əslində mən korobkada saxlamaq məcburiyyətindəyəm. Çünki yerim olmadığı üçün açılan zaman vəbşə yer olmayacaq. Yenə korobka normaldır, üst-üstə də qoymaq olsa problem olmur. Bir də onu deyim ki, lap belə məcburiyyətiniz yoxdursa belə, korobka çox yaxşıdır. Çünki xarab olmur, zay olmur, paslanmır, keyfiyyəti falan yerində olur. Oy! Ümumi bir çəkiliş edim sizə. Amma onu deyim ki, bəzilərini açan zaman bəzilərini açmaq olmur. Belə. İnşallah ki, bəyənərsiniz. Xoşunuza gələr. Sevərək. Sevərək izlədiyiniz çəkilişlərindən biri olar. Təbii ki, burada bitmir işimiz. Sizdən işlər görəcəyik. Belə. Mumi görüntü. Mən də arada düşürəm. Ha, burada da demək, bura görə, burasına görə buranı çox rahat açmaq olmur. Baxın. Burada demək, qızlar, zibil qabımı saxlayıram. Bir də arxadakı ləyənləri saxlayıram. Nə bilim, istifadə etdiyim təmizlik vasitələrini saxlayıram. Burada demək, zibil qabını özüm götürdüm. Sizə istəmədim, hörmətsizlik olsun. Hər şey təmizdir. İstədim, o burada ilə zibil qabını görsənməsin. Amma normalda zibil qabımı da burada saxlayıram. Belə. İndi sizə mən nə göstərəcəm? Məndə belə bir aparat deyim, nə deyim, bilmirəm. Belə bir aparat deyim də.
Belə bir şey. Belə bir şey var məndə qızlar. Adını bilmirəm, kim adını bilirsə yazsın. İçərisində hər bir şeyi var. Qoz sındıranı var, teorkası var, daha sonra şərab açanı var, daha sonra qoz fındıq sındıranı var. Bu da deyəsən bilmirəm bu dəqiq nədir. Belə bir şeyim var. İstədim sizə göstərəm. Bəlkə kimsə xoşuna gələr, alar. Bilməm nə vaxt almışıq, neçəyə də almışıq. Dəqiq qiyməti yadımda deyil. Qızlar, artıq mətbəx turumu yekunlaşdırmaq istəyirəm. Görəsən nələr danışdım, nələr çəkdim, heç özüm də bilmirəm. Gərək baxım, oturum, ətraflı baxım. Demək, qəşəng buraları çəkdik, hər tərəfi göstərdim. Təkrarçılıq eləmək istəmirəm, amma belə də olanda qalıram ki, belə görəsən hər yeri çəkdim, görəsən hər tərəfini göstərdim, görəsən lazımlı şeyləri danışdım, belə. İndi keçim özümə yemək hazırlayım. Makaron qovuracam. Makaron qovurum, qəşəng onu yeyim. Daha sonra axşama yemək hazırlamalıyam. Bir də qəşəng pirojna bişirmək istəyirəm, onu da sizlərlə bişirim. Qızlar, bunun, bu gördüyünüz biberlərin atlığı buradadır. Baxın, bu biberlərimin atlığıdır. Ancaq mən ayrı-ayrı istifadə edirəm. Hal-hazırda istifadə etmədiyim əlavə 2 dənə böyük nabor dəstim var, 1 dənə balaca nabor dəstim var. Onları çox, biraz istifadə elədim, onları götürmüşəm. İnşallah nə vaxtsa istifadə etsəm, yenə də çəkilişlərimdə görəcəksiniz. İndi keçim yeməyimi hazırlayın, qızlar. Qəşəng yeyin, sonradan o birisi axşam yeməyini də sizlərlə çəkib bölüşəcəm. Gözəl-gözəl yorumlar yazın. Nələri daha çox bəyəndiniz, hansı hissələr xoşunuza gəldi, nələri bəyənmədiniz. Mən öz mətbəximdən, öz əşyalarımdan razıyam. Həm görüntü baxımından, həm də keyfiyyət baxımından. Mebelimi də özüm belə sadə götürdüm ki, illər keçdikdən sonra da, yeni-yeni dəblər gəldikdən sonra da çox da köhnə görsənməsin. Amma təbii ki, hər şeydən əlavə, hər şeydən öncə fərqi yoxdur. Ucuz, təzə, köhnə. Əsas odur, özümüzün olsun və əsas odur, olsun. Ondan əlavə, əgər bugün bu videom kiminsə qabağına ilk dəfə çıxıbsa və yaxud da mənim daimi izləyicilərim, yaxşı-yaxşı qulaq asın mənə. Heç bir şeyə görə ürəyinizi sıxmayın. Bugün oturmuşam yerimdə, tutalım, isti yerdə oturmuşam, yerim rahatdır, ona görə rahat-rahat danışıram, yox. Mənim də arzularım var, mənim də həyata keçməyini istədiyim, misal üçün, arzular var, planlar var. Amma sadəcə olaraq onu deyə bilərəm ki, insan özünü nə qədər səbirsizləşdirsə, həyatı bir o qədər çətinləşər. Ona görə də çalışın, həyata gözəl baxın, rəngarəng baxın. Baxmaqdan əlavə, təbii ki, indi demirəm çətinliyin içində oturub həyata gözəl baxın, ancaq ki, nə qədər çox özünüzü də sıxsaz, nə qədər çox hər hansı bir şeyə səbirsizlik etsəz, o işiniz daha bir çətinləşəcək. Ona görə də işinizi çox çətinləşdirməmək üçün sadəcə Allaha xatir səbr etmək lazımdır. İnsanların həyatına baxanda valla o qədər dərdi olan insanlar var ki, yəni bizim sıxıntımız onların yanında heç bir şeydir. Belə.
Demek kızlar, abedimi elədim. İndi çok daha doğrusu pirojna pişirək sizinlə. Daha sonra keçəcəm akşama yemək hazırlamağa. Burada 10 dənə yumurta götürmüşəm. İndi baxacağım görüm nə qədər istifadə edəcəm. Bir paçka qabartma tozu, bir paçka vanil. Demek burada məndə var 110 gram un, 90 gram şəkər. Yadınızda saxlayın. İnşallah mənim də yadımdan çıxmasa yazacağım sizə. 100 millindən duruyaq. İndi keçək ilk öncə biskvitimizi hazırlamağa. Demək hələlik yumurtam çoxdur deyə tək-tək qıracağım. Ola bilər ki, içində xarabı olsun. 1 3 Demek kızlar 8 yumurta götürdüm. İndi içerisine əlavə edeceğim. İndi içərisinə əlavə edəcəm şəkərimi. Bunu ağarıb köpənə qədər, tam köpüb ağarana qədər mikserlə çırpıram indi. Demək qızlar, mən axır şəkəri 90 qram götürmüşdüm. Yumurtamı da 8 dənə götürdüm. Gördüm ki, şəkər biraz az oldu. Ona görə 90 qram deyil də 100 qram elədim. 100 qram şəkər, 8 dənə də yumurta götürdüm. Məndə yumurtalar xırda idi. Əgər sizdə iri-iri yumurtalar olsa, o zaman 5 dənə də kifayət edər. Daha sonra gördünüz belə, baxın, mikseri çox hərəkət etdirə bilmirəm. Güzgülüdür, görünmək istəmirəm. Baxın, belə qəşən qarışdırdıqdan sonra, çırpdıqdan sonra içərisinə gətirib 100 qram duruyaq əlavə edirəm. 100 qram duru yağı əlavə etdikdən sonra da bir 2-3 dəqiqədə mikserlə belə qarışdırım. Demək, qızlar, bir paçka, bir paçka qabartma. Bir paçka da vanil, unun içerisine əlavə edib daha sonra hamısını birlikdə ələkdən keçirdik, qarışımın içerisine əlavə edirəm aşağıdan yuxarı doğru. İndi göstərəcəm, qarışdırıram. Sonra yağlı kağızıma, soba listine yağlı kağız koyuram ve gönderirim 160-180 derece aralığında önceden isidilmiş sobamda alt üst rejimde geçen pişir. Pişmesi de maksimum bir 5-8 dakika aralığında olur. İlk önce üstü pişir, üstünü söndürürüm. Daha sonra altında pişirip götürürüm. Altını elə çox qızartmağa ehtiyacı yoxdur. Əsas içi bişsin. İçi bişdikdən sonra altı da yəni ağ qalsa olar. Mən bunu göndərim. Sobama bişsin. Tam pürüzsüz halda olana qədər təbii ki belə qarışdırıram. Mən bunu göndərim. Bişsin, çıxsın, gəlsin. Sonra keçək digər mərhələyə. Qızlar, demək biskvitim bişdiyim. Gətirdim, o şey yavaş yavaş soyur. Soyduqsa istər istəməz köpü yatır. Bu burada dursun. Demək, içlik olaraq bananla bir də varinkadan istifadə edəcəm. Bilirsiniz, bu təzə tapıntıdır. Məndə də belə bir xasiyyət var. Hansı ki mən təzə bir şeylər, istər musiqidən, istər yeməkdən, nəsə bir şeylər tapan zaman və yaxud da evdə nəyisə bişirəm, xoşuma gəlirsə bir neçə gün
düzenli bir şekilde ben onu pişirip yiyirim. Keçen defa varenka hakkında danıştım yeterince. Bilmeyenler için göstereyim. Hazır katlaştırılmış skşonka bütün şirinliklerde rahat rahat istifade edebilirsiniz. Alma bir de ben kakostan da istifade edeceğim. Kakos kırıntısı bir de kenarlarının da indi kırıntısına bakacağım. Demek ilk önce bu bananın birini doğruyum. Demek kızlar belə bir aparat var, piçeniyaz kesen. Bununla belə itkiyə çox getməmək üzrə sizin əlinizin altında nə varsa ondan istifadə edə bilərsiniz. Belə kəsir. Mən bunu içinə belə tam salıb çıxardana kimi, yəni daha sonra kənarlarını da götürəndə yeterince. Daha doğrusu ben bunları böyle edip çıkardan da kenarlarını da keseceğim. Tam edeyim. Hamısı bitene kadar. Kızlar, bu benim kenarlardan çıkanımdır. Böyle bir şey deyim. Bu şirniyat çox dadlıdır, düzdür, biraz itkiyə getmiş olur, itkiyə getmir əslində, bunları ovuntu edib zaten yeyirik. Sadəcə onu deyim ki, o qədər dadlı, o qədər möhtəşəm, inanın, mən bunu ovuntu etmək istəmirəm, bunu elə belə bildiyiniz kimi yiyəcəyik, necə ki adi pirog kimi, çünki çox dadlıdır. Ovuntu olaraq kapustan istifadə etmək istəyirəm, ancaq əgər sizdə ovuntu yoxdursa, kakos yoxdursa, nə bilim, başqa bir qosunduq qırıntıları yoxdursa, təbii ki, qırıntı olaraq bundan istifadə edərsiniz. Blenderdan keçirəcəksiniz, istifadə edəcəksiniz. Amma mən kakostan istəyirəm və çox gözəl bir görüntü əldə edəcəyik. İndi görəcəksiniz. Ha, qızlar, gördüyünüz kimi indi keçək hazırlamağa. Demək, sizin əlinizin altında nə varsa onu edin. Mən də əlimin altında nə varsa onu edirəm. Demək, kakostan istifadə edəcəm. Təbii ki, kənarlarını da normal çayla içəcəyik. Kənarları özündən də dadlıdır. Demək, mən kakos qırıntısı götürmüşəm. Sizin əlinizin altında nə varsa ondan istifadə edin. Bir də varenka. Siz də istədiyiniz içilikdən istifadə edə bilərsiniz. Amma təbii ki, bu resepti etmək istəsəz yenə. Yəni, variantları deyirəm ki, bunlar yoxdursa, başqa bir şeylərdən də istifadə edə bilərsiniz. Daha sonra götürürük, demək, biskvitimizi içərisinə biraz incə işdi. Ancaq təbii ki, nəticə gözəldir. İçərisinə çəkirəm. Şonkadan bol bol çəkirəm, daha dadlı olsun. Daha sonra içərisinə banan qoyuram və bunu da biraz hər tərəfinə çəkirəm. Qata uji nazik çəkirik. Biraz vaxt aparandır. İncə işdi, amma əsas oldu görüntü gözəl olsun. Daha sonra gördüyünüz bunu birləşdirirəm bir-birinə. Birləşdirdikdən sonra belə kip edin. Son olaraq da hər tərəfinə qoy. Son olaraq da skşonkadan hər tərəfinə çəkirik. Biskvit yeni pişdiyi üçün əlinizlə belə bastığınız zaman biraz ehtiyatlı olun ki, çox da ortası yatmasın. Bunu belə çəkirəm. Çəkdikdən sonra da hər tərəfini skşonka ilə, daha doğrusu kakosa bulayacağım. Yanlarını yəni. Bir dənəsini sizə göstərim.
Daha sonra da tezləşdirilmiş edək işimizi bitirək. Baxın. Gördüyünüz kimi daha sonra belə-belə hər tərəfini kokosa buluyoruz. Bu da son. Yumuşaqlığı, dadı, hər bir şey. Yəni, tərifləmək istəmirəm özümü. Özümü tərifləmək istəmirəm. Bunları tez-tez oturaqlı yığım. Son halını da sizə göstərək. Daha sonra keçək. Axşam yeməyimizi bişirək, sonra da axşam yeməyindən sonra da oturaq çay içək, biraz dinçliyimiz çıxsın, sonra geridə qalan işlərimizi görək, sizlə də sağollaşaq. Demək, qızlar, sizə nə deyəcəm? Bayaq dedim ki, tam bitirməmiş deyim bunu. Hansı ki mən dedim ki, əlinizi tutan zaman ehtiyatla tutun ki, çox yəni çökmə olmasın. Demək, nəyi kəşf etdim? Bu alt hissə var ya, kəsik hissə. İndi məndə alta düşən hissəni deyir də, üstə düşən hissəni krem deyirsiniz. Çünki alta düşən hissəni belə tutduğumuz zaman əzilmir. Çökmə olmur. Amma üst hissə nisbətən daha zərif olduğu üçün ona görə alt hissəni deyir də, üst hissəni kremləmək lazımdır. Bu detaydı sizlərlə bölüşmək istədim. İndi son olaraq sizə ilk öncə etdiyimi göstərəcəm. Onda siz fərqi daha gözəl anlayacaqsınız. Qızlar, baxın, artıq pirojnam hazırdır. Sizə nəyi göstərmək istəyirəm? İki rəngi görürsünüz, iki rəngin arasında fərqi. Kəsən zaman alt hissəni üst olaraq götürün. Üst hissəni isə içlik olaraq. Misal üçün, kəsimiz üst hissəni içə doğru edin, alt hissəni isə üstə doğru edin ki, həm əlinizi vuran zaman çökməsin, həm də görüntü olaraq daha belə gözəl görüntü əldə edəsiz. İndi mən bunları qəşəng qoyum, kənarda dursun və yemək hazırlayana qədər. Bunlar özünü tutsun, daha sonra çay dəmləyin. Artıq bir həm son günümüzün sonuna gələk, həm də vlogumuzun sonuna gələk belə. Necə gözəl yaraşdılar çiçəklərindən bir yerdə. İndi mən gedim yeməyimi hazırlayım. Demək, qızlar, indi keçdim yeməyimi hazırlamağa. Burada su qoymuşam qaynaması üçün. Bugün menyumuz çox əsrarəngiz bir menyu olacaq. Gözəl bir pirojna, daha doğrusu qarın, inək qarnı, bir də gözəl, incə-mincə bir qız pirojna olacaq. Qarnımız oğlandı, çünki qarın nə qədər incə-mincə bir yemək ola bilər, necə zərif yemək ola bilər. Ancaq pirojnamız çox zərifdir. Menyu sizə qəribə gələ bilər, amma bugünkü menyumuz elədir. Suyu qoymuşam qaynamağa. Sizə bugün gözəl bir qarın yeməyi hazırlayacaq.
siz de baxıb öyrənəsiniz, bilməyənləriniz. Suyumu qoydum qaynamağa. Demək, bu qarnı qızlar biz keçən dəfə basmaya mamamla gedəndə mamam almışdı. Demək, kubiklərə belə gördüyünüz kimi hissələrə böldüm. Qəşək təmizlənmişdi. Hissələrə böldüm. Sirkəli suda saxladım. Suyunu süzdüm, qəşəng-qəşəng yudum. Necə lazımdır? Daha sonra qaynayan suyumun içərisinə qarınlarımı belə lop-lop-lop atıram. Burada qəşəng qaynayacaq ta ki yumuşalana qədər. Daha sonra götürüb qovuracağam. Qovurduğum zaman da necə qovuracağam əlavə olaraq içərisindən nə əlavə edəcəm, onu da çəkib sizlərlə bölüşəcəm. Bu burada qaynasın. Mən əlimi ayağımın altını toparlayım. Sonra keçək yeyəcəyik pişməyinə. Qızlar, demək, süzdüm, qəşəng qaynadı, həlimli qaynatmaq lazımdır. Qaynadıqdan sonra, demək, qarını süzdüm, qoydum suyu çəkilsin. Soğanımı aypara doğradım. Aypara doğrayandan sonra bir əlimlə ovuşdururam mən həmişə. Çünki o cür olanda daha tez, demək, daha tez qovrulur. İçərisinə də bir çay qaşığından biraz az, daha doğrusu bir çay qaşığı duz əlavə edirəm ki, daha yaxşı qovulsun. Birinci soğansız qovururam, bütün suyunu biraz çəkir, biraz buraxır, daha sonra yağını əlavə edirəm, o zaman daha gözəl qovulur. Soğan qovulsun, kökü çəkim, keçirdim pürkadan. Demək, qızlar, burada artıq soğanın qovrulmağa doğru gedir. Çox da qırmızı etməyəcəm, çünki mən çox da qovrulmuş soğanı xoşlamam. Yəni, içi bişsin, soğanın içi belə xırç-xırç qalmasın, bişsin, amma çox da rəngi ötməsin. Elə bu momentdə birlikdə, həm birlikdə bişsin, həm də çox, çünki bişən zaman yavaş-yavaş qızarmağa doğru gedir. Ona görə də bunu əlavə edirəm ki, rəngi mən istədiyim kimi olsun. Biraz qapağını örtəcəm. Kök biraz rəngini yağa keçirsin. Daha sonra da gətirib qarını əlavə edəcəm. Bol soğanlı, bol köklü, gözəl bir yemək. Qızlar, kələmin, daha doğrusu kökdə soğanla biraz qovrulduqdan sonra, biraz rəngini yağa keçirdikdən sonra gətirib qarını əlavə edirəm. Qarını qəşək süzdüm. Süzdükdən sonra üzərinə biraz su keçirdim və qarın qaynadıqca daha da cücələşməyə başladı. Ona görə böyük görsəni qaynamamış. Qaynadıqca balacalaşır. Daha sonra bunu qəşək-qəşək qarışdırıram.
karıştırdıktan sonra görüncü necədir, hoşunuza gəlir, buradan qəşək görsənir. Mən burada iş görürüm, arxa fonda mahnı gedirdi, musiqi gedirdi. İnşallah ki, təlif haqqı gəlməz. Bu qədər əziyyət çək-çək, axırda da bir balaca bir hissədən oturu bir təlif də istəsinlər. Həmişə söndürürdüm, fikrimdən gedirdilər. Soğalçam, kök və qarın birlikdə qovulduqdan sonra qəşəng yağa düşüblər. İndi içərisinə daha həlim bişməsi üçün içərisinə 1 stakan isti su, daha doğrusu yəni qaynamış su. Bunu da götürəndə muskullarım şişir. İdman edəmiş oldum. 1 stakan isti su əlavə edirəm. Biraz qarışdırıram. Biraz daha əlavə etmək istəyirəm qızlar. Həm həlimli bişsin, həm də ki, biraz sulu saxlayım da. İkinci stakanda əlavə edirəm. Daha sonra istiot, bir də duz. Biraz duz. Duzunu soğanı qovulanda vurmuşdum. Amma yenə də biraz əlavə edim. Çünki suyu da canına çəkəcək də duz. Bir də qara istiot. Siz əlinizin altında hansı baharatlıqlar varsa, baharatlar daha doğrusu, ondan istifadə edə bilərsiniz. Bir də hazırlanmasını mamamla bir yerdə danışdım reseptini. Mamam dedi, daha doğrusu biraz da tomat vurarsan. İstədim tomat vurmaq. Normalda mənim yoldaşım elə də çox tomat sevmir. Ancaq bu rəngi gördükdən sonra tomat vurmaq istəmədim. Çünki rəngi çox gözəldir, çox qəşəng görünür. Ona görə elə belə saxlayacağım. İndi qoyuram qəşəng bişməyə. Biraz suyunu saxlayacağım. Həm biraz suyu qalsın, həm də qəşəng həlimli bişsin. Keçirəcəm bu tərəfə çaydanımı qoyum bura. Çayını dəmləyim. Yeməyim burada bişsin. Keçək sizlə pirojnanda görək neyir, necədir. Biz burada iş görənə qədər o orada nə iş görüb? Bilə. Qızlar, artıq yeməyim hazırdır. Ancaq bir şey deyim, məni daima izləyən xanımlar bilirlər. Mən yeməyi tam bişirmirəm, biraz bişirirəm. Biraz bişməyini elə bil ki, 5 dəqiqə falan qalmış altını söndürürəm. Yoldaşım gələnə yaxın, gələndə daha doğrusu. Həm o zaman yemək altını yandıram, həm o zaman yemək qızmış olur, həm də tam bişmiş olur. Bu qədər suyu qaldı. Bir də yağı sizə, o rəngi sizə yağlı görünə bilər, sarı görünə bilər. Buna səbəb kökün rəngidir, gördünüz də kökü bol-bol vurduq. Evdə göyərtim yoxdur, göyərti olsa bu rənglərlə çox gözəl görünərdi. Amma siz əlavə olaraq göyərtidən də istifadə edə bilərsiniz. Baxın, çox dadlı, çox vitaminli. Suyunu biraz çox saxlamışam qızlar, dediyim kimi yoldaşım gələndə suyunu çəkdirəcəm, o zaman daha yağa düşəndə çox da çəkdirməyəcəm. Yəni, yağa düşdüyü zaman daha dadlı olacaq. Belə, yeməyim də hazırdır. Yemək hazır olanda, məncə çoxlarımız razılaşaraq, yemək hazır olanda sanki bütün işlər hazır olur. Qızlar, artıq
videomun sonuna, vlogumun sonuna gəlmək istəyirəm. Yetərincə yoruldum, amma çox zövq alaraq çəkiliş etdim. Ümumiyyətlə, çəkilişlərim zamanı gördüyüm işdən zövq alıram, çünki əziyyət çox çəkirəm. Bəlkə də kiməsə görə əziyyət olmaya bilər, kiməsə görə adi gələ bilər, kiməsə görə zəhmətsiz gələ bilər, kiməsə görə, misal üçün, burada hazır göründüyü kimi arxa tərəfdə də hazırlanması kiməsə çox asan görünə bilər, amma incəliklərinə qədər, detayına qədər, o simetriyasına qədər nə qədər əziyyət çəkdiyimi mən bilirəm. Ona görə də ancaq sonda o əziyyətin qarşılığı olaraq montaj etdiyim zaman videolarımı hər şey gözəl görünəndə könlüm, ürəyim açılır. Nəyinsə ki, bugün günümüzün sonuna gəldi. Çox istədiyiniz dolab düzəni, mətbəx turu falan filan bunların hamısını sizlərlə bölüşmək xoş oldu. Demək, projnamı da hazırladım. Yeməyim də hazırdır. Allah hər birinizin ruzu bərəkətini bol eləsin. Bütün xanımlar evində istədiyi hər bir şeyi rahat-rahat bişirsin inşallah. İndi projnamın içini kəsib sizə də göstərəcəm. Çox yorulmuşam, həqiqətən də demək ancaq bir hava almağa çox ehtiyacım var. Nə qədər yorğun olsam da bir hava almağa ehtiyacım var. Yoldaşımla danışdım, gələndə gedib biraz hava alarıq. Yeməyimizi yiyərik, çayımızı içərik, gedərik, biraz hava alarıq. Mən də projnamı kəsim sizə göstərim. Daha sonra qızlar vlog yükləyiblər, dedim. Oturun bir-bir vloglarına baxın, həm də yorğunluğum çıxsın. Evimdəki günlərim, bacım vlog yükləyir, bu bir, necə deyim, rahatlıq deməkdir. Həqiqətən onun videolarını izlədiyim zaman huzur tapıram, rahat oluram, bilməm nədəndir. Vloglarına öz sevgisini, məhəbbətini, hər bir şeyini vloglarına qatıb və mən də onun vloglarını izlədiyim zaman bütün yorğunluğum çıxır, ruhum dincəlir. Biləm, nəsə demək istəyirdim mən. Yadımdan çıxdı. İndi sizə projnamı kəsin, qızlar. Göstərim. Demək, evdə əlavə bir şeylər qoymaq istədim yanına. Dekor falan, şokolad axtardım, tapmadım. Tapmadığım üçün də heç bir dekor etmədim. Amma bura istədiyiniz dekorları da edə bilərsiniz. Özünüzə zövq vermək üçün. Təbii ki, mən də kanalımı işlədirəm və bu gözəllikləri sizlərlə bölüşmək xoşdur. Qızlar, mən bunu belə bəzəməyib sizə də göstərə bilərəm. Yəni, bəzəsəm də, bəzəməsəm də hər biri özümə məxsusdur. Yəni, belə deyim də, öz işimi ortaya qoymağı. Ancaq bu cür bəzəkli, dizəkli sizlərlə paylaşmaq mənə xoş olur. Çünki sizlərə də dəyər verirəm, özümə də dəyər verirəm, kanalıma da dəyər verirəm. İnşallah gələcəkdə uşağım olanda bu qədər əziyyət çəkəcəm, çəkməyəcəm, bilmirəm. İstər-istəməz vaxt çox olmayacaq, hər şey tələm-tələsi olacaq. Amma yenə də çalışacağım qədər, bacaracağım qədər hər şeyi səliqəli, təmiz sizlərlə bölüşmək istəyərəm. Çünki kanalımı ilk gündən bu yöndən idarə etdiyim üçün, yəni bu cürdə getməsini istəyirəm. Nəyisə, uzun sözün qısası. Kəsirik. Bu gözəl qızımızı. Necədir xalaları? Bəyəndiniz? Mən çox bəyəndim. Çox gözəl görünür. Çox zərif görsənir. Çox incə görsənir. Mini pasta kimi. Belə. Ay, ay. Pis kəsdim. Belə kəsməliyim. Kəş burdan sizə ötürmə kimi bir şey olardı, həqiqətən də çox istəyərdim. Keçən dəfə bir xanım yazıb ki, ruletini sifariş götürsəm mi yazıb, nə mi yazıb, yəni ki, sizdənlə bölüşmək. Qızlar, sifariş falan götürmürəm, yəni elə bir vaxtım, zamanım yoxdur, sifariş götürüm, nəsə bişirim, heç yoldaşım da icazə verməz. Ancaq ki, kəş belə bir şansım olardı həqiqətən də, heç olmasa ruletimi sizlərlə bölüşərdim. Baxın. Bu da
pirojnalarımın içi. Siz istədiyiniz içlikdən istifadə edə bilərsiniz, əlinizin altında nə varsa. Çox şirin gözəni yiyəcəm indi mən sizi. Siz də hazırlayın qızlar, Allah ruzunuzu bol eləsin, qəşən-qəşən hazırlayın. Kimsə hazırlasa, xoşuna gəlsə, yorumlarda yazar. Belə. Bu da belə. Çayımı da süzdüm. Çayımı da içim. Yorğunluq çayımı. Daha sonra gidim. İlimdəki günlərim, bacımın vlogunu izləyim. Artıq sizlərlə sağollaşmaq istəyirəm. İnşallah ki, ürəyiniz yerinə gəlmiş olar. İnşallah Allah nəsib edərsə qızlar, sizlərlə ev turu da çəkəcəm. Amma çox-çox xahiş edirəm bu dəqiqə tez-tez gəlib yazmayın. Çünki həqiqətən də yazmaq qədər deyil. Yəni, o, misal üçün, ev turu çək. Yazdığınız qədər asan deyil o çəkilişləri etmək. Ona görə də biraz zaman mənə verin. Artıq sizlərlə burada sağollaşıram. İnşallah ki, sevərək, bəyənərək və sizlər üçün faydalı olan vloglarımdan biri olar. Növbəti vloglarımda görüşənə qədər hələlik.